Muğam mərkəzinin tikintisi sürətlə aparılır. Mərkəzin tikintisində hər gün dəyişiklik müşahidə olunur. Bu da işlərin keyfiyyət və davamlı aparılmasının bariz nümunəsidir. Ümumi ərazisi 3200 kvadrat metr olan binanın zirzəmi və birinci mərtəbəsində hörgü işləri yekunlaşıb. Bununla paralel olaraq divarların ağlayılanması prosesi də müntəzəm olaraq aparılır. İkinci mərtəbədə də işlər davam etdirilir. Mərkəzdə yaradılan 400 nəfərlik tamaşaçı zalında şəhər, respublika və beynəlxalq səviyyəli tədbirlər keçiriləcək. Eyni zamanda bir direktor 14 sinif otağı yaradılacaq ki, burada şagirdlər Muğamın sirlərinə yiyələnəcəklər. Belə bir mədəniyyət ocağının tikilməsi Muğamın daha da inkişaf etdirilməsi və təbliğində böyük rol oynayacaq. Mərkəzin tikintisi şəhərin 70 illik yubileyinə qədər başa çatdırılacaq. Sumqayıt bulvarının ərazisinin genişləndirilməsi işləri də aparılır. Bulvarın ərazisində, bulvarın sol cinahında asfalt döşəməsinin hazırlıq işləri gedir, mükəmməl şəkildə texnika işləyir, artıq 142 metrəyə qədər məsafəni qət etmişlər və ardıcıl olaraq növbəti hissəni davam etdirirlər. Bulvarın ərazisində olan orta hissədə 14 metr eni, 850 metr uzunluğunda olan ən əsas mərkəzi gediş-gəliş piyada yolunun artıq betondan sonra daşı vurulur, üzlənmə işləri gedir. Bununla yanaşı bulvarın dəniz sahili olan cınağında eni 18 metr, uzunluğu 850 metr olan hündür rakustan gəzinti zolağında da daşın döşənməsi işi demək olar ki 150 metrə gedib və davam etdirilir və burada da boz və ağ rənglərlə ornamentli şəkildə olacaq bu döşəmə. Bulvarın genişləndirilməsi işləri də şəhərin 70 illik yubileyinə qədər bitəcək və sakinlərin istifadəsinə veriləcək. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.